Salam, ərbatınız xeyir olsun, hörmətli izləyicilərimiz. Yeni bir Həyat Evi çəkiş sizlərə təqdim edəcəm. Həyat Evi çox gözəl bir yerdə inşa olunub, hündür bir ərazidədir. Nəmişlik mütübət olmayan bir yerdir. Daxil olaq Həyat Evimizin içərisinə. Və gördüyünüz kimi belə bir həyat yanı sahəsi var, xudmani. Bir daha sizlərə göstərim. Xudmani belə bir həyat yanı sahəsi var. Hörmətli izləyicilərimiz, kredit yolundan da satılır. 8 daş üzərində sürsüdədir və burada gördüyünüz kimi zirzəmir hissəsi var. Sizlərə göstərim, belə bir hündür zirzəmir hissəsi var. Daxil olaq evimizin iç təqdimatına və kombi aparatının xətti ora atılıb və ehtiyat su bakıdır, hidrofondur və daxil olaq evimizin içərisinə. Gördüyünüz kimi belə bir dəhliz hissəsi var. Dəhliz vasitəsilə otaqlarımızda bölgü var. Və burada gördüyünüz kimi belə bir qonaq otağı. Daha sizlərə göstərim, işığı yandırım. Belə bir qonaq otağı. Hörmətli izləyicilərimiz, sənət kupusadır və kredit şərtlərini sizlərə deyim. Hörmətli izləyicilərimiz, kredit şərti budur ki, 37.000 manatla ilk gün ödəniş ödürsünüz. Qalan məddələrdə ev sahibi ilə razılaşmaq olar, razılaşıb götürmək mümkündür. Və burada yerləşir digər belə bir yataq otağı. Üçün belə bir yataq otağı. Və burada da yerləşir digər yataq otağı. Bir də sizlərə göstərim. Və burada da yerləşir belə bir mani mətbəx hissəsi. Belə bir mətbəx hissəsi. Və burada da yerləşir evimizin sanitar qoşağı. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi evimizin ümumi qiyməti 55.000 manatdır. Real alıcı olsa endirim olunacaq. Hörmətli izləyicilərimiz, YouTube və TikTok kanalımıza abunə olmağı unutmayın ki, belə həyat evlərimiz satışa çıxsa izləyə bilərsiniz. Yerləşmə yerini bir daha da sizlərə xatırladım. Bu evlər Zantəpədə yerləşir. 142 nömrəli marşrut xəttinə tam yaxınlığındadır. Hörmətli izləyicilərimiz, İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm və videolarımızı bəyənməyi unutmayın, yorum yazmağı unutmayın və takip atmağı da unutmayın. Sağ olun, salamat qalın.